Thank you.
Teniri tek teniri de bolmuş Türk bilice kağan. Bu ötke olurdun. Sabımın tüketecek değil. Tanrı kimi, Tanrı'dan olmuş Türk bilge hağan. Bu devirde tahta oturdum. Sözümü, sovumu tükenene dek eşidin. Kardeşim, oğlum, birikmiş oğuşum, yani birleşmiş boyum. Qabilem, sağdaki Şadabıt bəyləri, soldaki Buyruq bəyləri. 30 tatar, 9 Oğuz bəyləri, bu sözümü, sovumu qatdı, eşid. Gün doğandan gün batana qədər mənə tabedir. Türklərin xaqanı ötükən ormanında otursa, eldə dərd, kədər yoxdur. Yok çıvay bodunu kop kapattım, çıvay bodunu baykıldım, az bodunu bülgüş kıldım. Yoksullar fahırları bir yere yıktım, topladım. Kasıpları zengin ettim, az halkı çoğaltım. Yalanları donattım, açları doyurdum. Deyiləsine vardısa taşlara hak ettim. Yanılıp öleceğini de yazdım. Yanılıp öleceğini de yazdım. Esikti Kutay, unsuz anca bölür. Tavqaç xalqının dadlı sözlərinə yumşağı pəyinə aldanıb, ey Türk xalqı, çox sayda öldün. Ey Türk xalqı, öləcəksən. O yerə doğru geçsən, ey Türk xalqı, öləcəksən. Sən acılıq toxluq nədir, anlamazsan. Bir doysan, bir də acılıq bilməzsən. Belə olduğun üçün də səni yüksətmiş xaqanın sözünə qulaq asmadan yerin beli boy getdin, seyrəldin, battın. Bəkləri budunu tüzsüz üçün, tavqaç budun təbliğin gürlük üçün. Deyir, bəyləri xalqı itaətkar olmadığı üçün, düz olmadığı üçün, Çin tabqaç xalqı çox bilmiş olduğu üçün, aldadan olduğu üçün, kiçik qardaşlarımız böyük qardaşlarımıza qarşı çıxdı, Türk xalqı qurduğu dövlətini yıxdı. Belə olduğu üçün, taxta oturduğu xaqanın itirdi. Çin tabqaç xalqına bəylik öyrətməyə layiq olan Türk oğulları qul oldu. Xanım qızları... Xanım qızları kəniz kölə oldu. Türk bəyləri Türk adını atdı, Çin tabqaç adını götürdü. Çin xalqına tapındı. Kazvanur mən deyir ermiş. Elli xalq idi. Elim indi hanı. Kimə el kazanıram? Xaqanlı xalq idim.
Haqanım indi hanı? Haqanım hanı? Bizi səsləyir. 1500 ildir ki bu daşlar bu sözləri pıçıldayır. Amma biz nə elədik? Deyilənlər havada qaldı, yazılanlar daşlarda. Biz özümüzə yeni yazılar, əlifbalar axtardıq. Yad əllərə baxdıq, yad ellərə getdik. Yad atları bizi yad ellərə apardı, o qədər yan getdi ki, indi heç qayda da bilmirik. Bu daşlar bizi həmişə səslədi, biz eşitmədik. İndi baxın, boş əllə, yalın dillə iki daş arasında qalmışıq, sağımız yağı, solumuz yağı. Düzəltməklə yaradı. Ulu Tanrı, ya səsimi eşit, ya öldür məni. Nə zamandır ölənlə ölüb doğulanla doğuluram, eydən eylər bizi tərk eləyir Ulu Tanrı. Yaxşı ruhlar bacalarımızdan gen düşüb. Yaxşına var özləri ilə aparırlar. Yaxşını yaxşıları alma bizdən Ulu Tanrı. Ya öldür məni, ya səsimi eşit. Bugün mən sözlərimi bir də yazacağım daşlara. Dirilərə görk olsun deyə ruhlara divan qurulu Tanrı. Bunu son divan eləmə. Bizə yenə də vaxt ver, düşünək, özümüzü görə bilək. Sən kimsən, baba? Mən sənin səsini eşitdim, gəldim. Mən səni birinci kərədə görürəm. Yazdıqlarım adamların arasında da yoxsan. Mən səni tanıyıram. Hardan tanıyırsan? Sən Güntəkinsən. 2000 ildir daşlara yazı yazan. Sonuncu Güntəkin. Bəs sən kimsən? Ata deyim sənə, baba deyim, dədə deyim, nə deyim? Böyük yarıqdır. Divanından yazacağım dede.
Yazacağım bilsinler ki heç nə sorğusuz cevapsız qalmır, hər şeyin cevabı soruşulur. Yazacağım bilsinler ki gün doğandan gün batana uzanan yurdlarımız boyumuz qədərində qaldı. Nədəndir dədə? Qarın qardaşdan irəli olub, vətən çəpər iki qədər daraldı. Hamı ev tikir, vətəni tikib quran yoxdur. Mən içimi ağlayıram dədə, mənə nə kömək edə bilərsən? Satqınlarımız güclü çıxdı, vətəni satdılar, sata-sata da gedirik. Mənə nə kömək edə bilərsən, dədə? Çağır böyüklərimizi, ruhlarımızı çağır, çağır. Kimi çağırım? Kim eşidəcəksə, onu çağır. Ulu ruhlarımız eşitməlidirlər. Eşidəcəklər bizi. Bizimlə olan, anlayan anam, bacamıza qonan, dərdi qanan, odumuza yanan ulu ruhlar. Elimiz ellər əlində, yurdumuz qullar əlində, azıq azdan keçir bizi, doğrudan düzdən keçir bizi. Bu qanlı izdən keçir bizi, bu qanlı izdən keçir bizi, bu qanlı izdən keçir bizi, bu qanlı izdən keçir bizi. Sanmış baba. Şaman babamızın ruhu. Sen beni eşittin demek. Eşittin. Geldin. Oğuz xanım, ruhu şad olsun.
Bildim ki məni işitib gələcəksən. Bilgə xaqam, xoş gördük, xoş gəldin. Səni gördüyümə çox şadam. İkinci görüşümüzdür, deyilmi? Xoş gördük, ulu şama. Səsinə işıq yolu açıldı, gəldik. Bir dəfə min il öncə də səsinə yığışmışdıq. Doğrudur. Sizin yazdıqlarınız doğulu xaqam. Daşlar da dilə gəlib. Atilla. Ey baba. Sən də mi gəldin? Aldığın torpaqlar o qədər böyük, getdiyin yollar o qədər uzun oldu ki, dönə bilmədik. Hələ də yollardayıq. Sənə ehtiyacım var. Sağ ol ki, gəldin. Ruhun şad olsun. İkinci görüşümüzdür, deyilmi? Alpa Arslan. Sultan Toğrul'un oğlu. Səlcuq Oğuz elləri yad əllərdədir. Xəbər tutdun mu, gəldin? Xoş gəlmisən. Alp Ərən. Gəlişinə sevindim. Sən ulu ruhlarımızdan, Oğuz xanla, Bilgə xaqanla, Atilla bəydən çox cavansan. Sən dillərə daha yaxın devirdənsən. Gəlişinə sevindim. Bu sənin ilk gəlişindir. Ulu ruhlarla ikinci kərədir ki, görüşürük. Ulu şaman, sən dirilərlə ruhların arasındasan. Ruhların duyğularını daşıyırsan. Amma ikinci kərədir günaha batırırsan bizi. Ruhların görünməyi günahdır. Arpaslan cavandır, bilməz. Görünməyinə sevinər bəlkə də. Yox, ulu xaqan. Sevinmədim. Mən də ağrıdım. Ağrılara çəkdilər məni. Səbəbinsə indi anlayıram. Bütün bunlar sizin aranıza gəlmək üçünmüş. Gəldim, gördüm sizi. Mən dirilərin səsini eşidirəm yaxından. Dirilərin səsini eşitmək əzablardan keçməkdirsə, yenə də rahatlıq gətirir mənə. Soruşdular ki, Qaf dağlarından tutmuş Suriya torpaqlarına can aldın.
Selcuklu İmperatorluğu yarattı. Baban Sultan Toğrul'un eriyə bilmədiklərini yaptın. Döyüşlərdə qanlar axıttın. Bunu anladıq. Ama 12 nəfəri Baydar elində. 10 nəfəri Ağbabada, 20 nəfəri isə Afşaranda dara çəkdirdin. Bu nəyə görə idi? Dedim, onlar ərsiz arvadlardan oğurluq eləyirdi. Oğurluq üstündə dara çəkdirdin. Qurt da belə oğurluq eləməz dedim. Bütün bunlar təmizlik üçün idi. Ona görə də mənim hökmranlığım dövründə heç kəs oğurluq eləmədi. Ruhların görünməyi əzabdan, ağrılardan keçməkdi həm də. Əbədi diciliyə gedən yoldan qayıtdıq. Bizi səsləyirdin, nə fəryad idi, nə ağ idi o. Buraxın məni, eşidirsiniz, buraxın. Sizə sözüm var. Şaman, sustur onu. Yox, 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 yox. Buraxın, eşidirsiniz, sizə sözüm var, eşidirsiniz, buraxın. Buraxın məni. Şaman. Doğrudur, bu bizim ikinci görüşümüzdür. İkinci kərədi görüşüb ağrılara əzab... ağrılara əzablara düşürük. Xeyir olsun. Bəy baba, birinci görüşümüzdə Umay ananın səsinə gəldik. Gələn qapağın iltərisi idi, Bumun xaqan idi, İlbikə xatın idi. Haq divanında sorğu suala eləşdilər. Yadımdadır. Atam Duman xanı divana çağırmışdılar. 1500 il bundan öncə. Ruhların vaxtı ilə dünən. Hə. Ruhların vaxtı ilə hesablasaq, sən də lap gəncsən. Gənc Alp Aslan. Sən həm də Qızıl Aslan olduğunu bilirsənmi? Bilmirəm. Sən Səlcuqlar devrində Alp Aslan adı ilə dünyadan köçdün. Atabəylər devrində Qızıl Aslan olaraq bir də doğuldun. Bil bunu və anla. İki aslan olaraq, həm Alp Aslan, həm də Qızıl Aslan olaraq sən də ruhların işıq yoluna gəlmisənsə, demək günahın yoxdur. Bu yaxşıdır. Alp Aslan, Qızıl Aslan. Düzdür. İndi də xatırlayıram. Min 500 il bundan öncə idi. Haq divanına çağırdılar. Mən gəldim. Atam Duman xanı divanda gördüm. Bilmirəm tarix ona niyəsə Teoman xan deyir. Hə, məndən atamı sordular. Soruşdular ki, atanı niyə öldürdün? Evət dedim. Duman xanı ov zamanı öldürdüm. Sordular, niyə? Çünki atam, dirilərin Teoman xan dediyi Duman xan, bizi Çin tapqaç qızına satmışdı.
Çin kızının sözüyle irəlidə olan bilgili kişilerimizi öldürür, didərgin salır. Oğlanlarımızı Çin kızları ilə evləndirir, kızlarımızı Çin tapqaç oğlanlarına verirdi. Sonralar mən bütün bunları daşlara həkkir etdirdi. Sonra atam Çin kızı olan Ögey anamın sözüyle beni 40 dostumla bir yerde Siyembil'e sattı. Biz Siyembil tayfasının elinden kaçtık. Ben kayıttım. Atamı öldürdüm. Mətəxan adıyla Hun İmperatorluğu yarattım. Ak divanında eyləşmiş İltəris Qaqan, Bumun Qaqan, İlbikə Qatun məni bağışladılar. Məni əbədi dinclik yoluna yola saldılar. Qoy ruhlar şad olsun. Bəs Duman Xan? Onu çarmıxa çektiler. Əbədi dinçlik yolundan uzaqlarda hələ də çarmıxdadır. O divanda məndən sordular ki, o boyda imperatorluqlar yıxdın, oradan götürməyə bir şey tapmadın, 15 yaşlı bir qız aldın, o da sənə ağı verdi, öldürdü. Təris Xaqan, Bumun Xaqan, İlbikə Xatun. Mən yaxın doğudan uzaq batıyacan imperatorluqlar yıxdım. O torpaqları dirilərimiz üçün qazandım. Diriykən öllərimiz o torpaqlar əllərində. Saxlaya bilmədilər. İlpəni isə özüm üçün qazanmışdım. İlpəni sevdim. Verdiyi zəhərdə sevgi ilə içdim. Məni bizi bağışladılar, əhv etdilər. Dinçlik yoluna da bir yerden çıkmışız.
divanda məndən də sordular. Sordular ki, qılınc qurşadın, qalxan götürdün, amma vuruşmadın. Qılınc çalmadın, ox atmadın. Nədən taxta oturdun? Bizim taxta oturanlarımız qılınc çalıblar, ox atıblar, döyüşüblər. Dedim, ulu ruhlara əyandır ki, qılınc çalanlar, ox atanlar mənim üçün döyüşüblər. Xalqım, oğuşum, mənim bir sözüm savımla döyüşlərə girdilər, vuruşlara atıldılar. Bir olduq, Göytürk dövlətini yaratdıq. Onlar mənim sözümü eşitdilər. Qılınclar bir yerdə çalındı, oxlar bir atıldı. Əgər mənim günahım budursa, Haqq divanından öz cəzamı gözləyirəm. Börkü yaruq, dinlə məni. Bilgi Xaqanın dedikləri bu durdaşlardadır. Onun qurduğu dövlət min il yaşadı. Siz, ulu ruhlar, həmin Haqq divanında duruluq anlayacaqsınız. Günahsız, tərtəmiz, dupdurusuz. Ona görə də işıq yolu ilə dadımıza, hayımıza yetişdiniz. Sözü var sizə. Yenə Haqq divanı qurulmalıdır. Bu xalqın, bu elin taleyində, ömründə günahı olanlar divana çağırılmalıdır. Şaman dedə. Sabahlarımızı sorur. Günahlarımızdır, bərkiyib, qarıyıb, daşa dönüb. Heç kəs günahını boynuna almayacaq, elə belə də gedəcək. Heç olmasa sabahımızı desinlər. Ulu Xaqan, sənin kiçik qardaşındır. Bayaq da dedim, tanıdım. Ruhların qohum qardaşı olmaz. Doğması yad olar. Mən duydum. O mənim ruhuma bağlıdır. Dirilər arasında doğmamdır. Bax elə, vaxt onu gör nə kökə salıb. Ruhlar üçün vaxt keçməz şaman. Dirilər üçündür vaxt. Vaxt güclü, dirilər güçsüz. Vaxtı kim anladısa o güclüdür. Sabahlar vaxt anlayanındır. Neçə kərə doğul diyor. Bu onun neçənci gəlişidir? İkinci kərəsidir. Hələ də daşlara yaz yazmaqdadır. Ulu Xaqan, onun bir də doğulmağı görmür. Ha, bir də doğulmağı görünür. Arpaslan, bunların vaxtına sən bizdən yaxınsan. Ha, xan baba. Güntəkin 600 ildən sonra bir də doğulacaq. O zaman ölkəsinin, yəni bizim yurtların ən təntənəli çağı olacaq.
dil ve din bayramı keçirəcəklər. Sözə, duyğuya alxış bayramı. Nə itirmişiksə, onu tapacaqlar. Niyə? Niyə 600 ildən sonra? Niyə elə gec? Niyə? 600 il çox deyil. Bir anlıq nəfəs kəndi. Ürkü yaroq. Ürkü yaroq şamanda da. Niyə 600 il? 600 ilə biz qalarıq mı? Dəyişəcək hamımız. Əgər günahlarımızı anlamasaq, ancaq öz çəpərimizin, öz tamahımızın davasını eləsək, sabaha qalmayacaq. Örkü yaroq. Onlara söylə. Deyiləsi çox sözlər var, ulu ruhlar. Görüləsi çox işlər var. Divan qurulmalıdır. Haqqın tərəsi asılmalıdır. Siz minlərin, milyonların fəryadını duydunuz, gəldiniz. Haram tərəsi ağır çəkir. Tərbiyəmizə gəlib çıxıb bu haram. Min ildən, min əldən qalan günahlar var. Günahlı günahını boynuna almalıdır. Hər şeyi duyduğunuza görə deyirəm ki, sizdən gizli heç nə yoxdur. Qoy haqqın divanı sözünü desin. Günahı olanlar öz günahından asılsın. Yoxsa əbədi dinçlikdə rahatlıq tapa bilməyəcəyik heç birimiz. Nə deyirsiniz? Aq divanı həmişə var, şaman. Onu sən də bilirsən. Dirilər... Yox. Dirilər bilmir amma. Dirilər yalnız qorxunu bilir. Bunun özü ən böyük günahdır. Ən böyük günahlar qorxudan törəyir. Tamah da qorxudandır. Satqınlıq da. Atam Teoman xan. Mən dirilərin dili ilə deyirəm. Teoman xan tacın qorxusundan satqınlıq etdi. Mən hökmranlığım boyu qorxaqları qırdım. Qorxaq millətləri əzdim. İqidləri, qapağanları, əli yay, ox tuta bilən kişiləri birləşdirib bir millət etdim. Hun imperatorluğu yaratdım. Ağlardan, satqınlardan təmizlənmək, yenidən doğulmaq, yenidən cücərmək lazımdır. Qoy, haqq divanı qurulsun. Mən razıyam. Sözümüzü haqqın divanında deyək. Mən də razıyam.
mənim də ürəyimləndi. Dirilərə görünməklə ağrısaq da, günaha batsaq da divan qurulsun. Bizim qılıncımızın kölgəsindən çıxanlar ağalıq eləyirsə, torpaqlarımız yadlar əlində qalıbsa, əbədi dinclik deyilən şey yoxdur demək. Haqq var, haqqın divanı var. Hakkın divanı kurulsun. Ben de razıyım. Biz dertlerimizi taşlara yazdık. Tükenmedi ama. O yazılar hak divanı içindi ki okusunlar, yola gelsinler. Diriler neden başlamak istiyorlar? Oğuz Han bağışlasın. Diriler ne istediklerini bilirler mi? Dirilerin, daha doğrusu tarihin günahlandırdığı adamlar var. O adamlar divana çağrılmalıdır. Diriler kimleri çağırmak istiyorlar? Diriler Əmir Teymur istiyor. Əmir Teymuru Haqqın divanına çağırın. Əmir Teymur Haqqın divanına gəlin.